Bugün size Azerbaycan kinosunun en meşhur incilerinden biri olan Bir Canıb Şəhərində filminden danışacağım. Həmin film məhz burada çekilib, Muxtadır küçəsində, 1968-ci ildə. Düz artık bu küçə qalmayıb, bu küçəni söküblər, hər iki tərəf, yəni sökülüb bu, həmin o məhəllə, yəni bir zamanlar Bir Canıb Şəhərində filminin çekildiği o məhəllə artık yoxdur, tarixə qovuşub. Çek maşını dinle. Yaxşı. Salam Meleşin. Salam. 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 Salam Meleşin. Yalla. Filmin əksər kadrları bu məhəllədə çəkilib. Yəni bu küçədə çəkilib. Bu şəhər. Filmdə gördüyünüz o kadrlardan, o evlərdən demək olar ki, heç nə qalmayıb. Hamısını söküblər. Və bir ağac qalıb. Mən onu sizə göstərəcəm qabaqda. Filmə düşüb həmin ağac. Bir də bir balkon. Yəni küçənin arxa tərəfində olan binanın balkonu. Deməli, filmə düşüb. Bir də ki, 199 nömrəli məktəbin bir hissəsi. Axmalıq eləmə, Murad. Amma nə əclaf adam çıxdı. İndi mən sizə filmdəki o bu məhəllənin sakinlərinin evlərini təxmini göstərəcəm sizə. Yəni, hansı, harada yaşayıb. Qarmaqlı, Malaldı, bura gəlir. Gəlir, gəlir. Bir de, bir de, bir de. Bura sənki. Filmdəki Səfər Əlinin pivə butkası bax buradaydı. Bax burada. Mən ora keçə bilmirəm çünki bura tam belə keçilməz bir vəziyyətdədir. Təxmini mən indi gedəcəm ora. Səfər Əlinin filmdəki butkasının pivə butkasının yerini sizə göstərəcəm ki, yəni bu butka harda idi. Deməli bura küçə idi. Bax bu küçə Bu küçə Təzəpir məscidinin arxasına doğru gedir. Səfər Əlinin butkası bax buradaydı. Və mən sizə bayaq dediyim ağac, yəni filmdən qalan ağac isə bax gördüyünüz bu ağacdır. Bu ağac filmdə də düşüb. Amma görürsünüz artıq indi budaqları kəsilib, quruyur artıq ağac. Amma filmdə gördüyünüz ağac bax buradadır. Ağac Səfər Əlinin butkasından biraz üzbəüz idi. Demək olar ki, üzbəüz idi. Yəni bu ağac o filmdən qalıb. Bura bax, ay uşaqlar. Gəlin pivəşində qonaq alıram. Səfər Əlini Ağabala, yəni filmdə onu baxmışsınız, mən onu izah eləmək istəmirəm. Ağabala bax bu küçə ilə. Bu küçə ilə gələrək İndi mənim dayandığım bu yerdə 32 nömrəli ev yerləşirdi. 32 nömrəli evdə isə Cahangir yaşayırdı. Cahangirin evi idi. Və Səfər Əlini Ağabala düz Cahangirin evinin qarşısında qətlə yetirir. Yəni başına taxta parçası ilə vuraraq onu qətlə yetirir. Yaxın gəlmə deyirəm. Təxminən Səfər Əli bax bura yıxılır. Mənim olduğum bax bu yerə yıxılır. Burada hardasa kanalizasiya olmalıdır. Kanalizasiya lüku olmalıdır. Çox təəssüf ki, mən onu tapa bilmədim. Çünki bu söküntü olub və həmin o kanalizasiya lüku torpağın altında qalıb. Yəni Səfər Əlini Cahangirin evinin qarşısında öldürür. Bax düz mənim dayandığım bu yerdə. Ağabala əlində taxta parçası ilə gələndə belə bir kadr var.
Və siz orada kadrda arxada məscidin minarəsini görürsünüz. Diqqətlə baxsanız, yəni deməli Ağabalanın gəldiyi həmin o hissədə, həmin o küçədə, o pilləkənlərin arxasında deməli məscidin minarəsini görürsünüz. Əslində orada məscid olmayıb. Orada məscid olmayıb. O həmin o minarə dekorasiya olaraq filmdə onu quraşdırıblar. Bir haşiyəyə də çıxmaq istəyirəm. Deməli bu ağac gördüyünüz bu ağacın düz arxasında bizim məşhur Qarmon ifaçımız Avtandil İsrafilovun atay evi olub. Yəni Avtandil İsrafilov buradan adan olub. Düzdür, o Bakının kəndindəndir. Səhv etmirəmsə Türkan kəndindəndir. Amma onların atay evi bax gördüyünüz o ağacın arxasında burada idi. Deməli filmdə Muradın evi isə, bax bax burada. Təxminən bax bu hissədə dalanda idi. Dalandan içəri biraz gedəndə sağ tərəfdə deməli Muradın evi vardı. Gəlirəm. Muradla Tofiqin o mübahisəsi olur da. Yəni bilirsiniz, Tofiq gedir Rusiyada başqa bir qızı gətirir və həmin vaxtı Muradın bacısı ilə nişanlı olublar. Deməli onların mübahisəsi bax burada. Düz bax mənim dayandığım bu yerdə olur. Yəni filmdə də görürsünüz ki, bu həqiqətən olub ha. Deməli deməli Murad orada deyir ki, yort məni, belə köynəyini cırır ki, deyir yort məni, öldür məni. Vur! Vur məni, yort! Öldür məni, nə durmusan, kimi gözləyirsən, yort deyirəm. Deməli, Eldəniz Zeynalov sonralar xatirələrində danışırdı ki, yəni həmin kadr çəkiləndə Murad, deməli, Həsən Məmmədov, yəni Murad həqiqətən bıçağı onun bədəninə yeridir. Yəni, siz orada birinci kadra baxın, orada Eldəniz Zeynalovun simasında siz bunu hiss edəcəksiniz. Bu həqiqətən də olub, bıçaq artıq Eldəniz Zeynalovun bədəninə yeriyir. Az da olsa bədəninə gerir və Eldəniz Zeynalov orada öz mimikası ilə deməli Murada Həsən Məmmədova çatdırmaq istəyir ki, artıq bıçaq mənə batıb. Yəni siz filmə diqqətlə baxsanız həmin kadrı orada görə biləcəksiniz. Həmin kadr burada çəkilib. Mənim bax durduğum bu yerdə. Deməli 32 nömrəli evin qarşısında. Yəqin ki bir müddət sonra bu küçənin yerində, bu xarabalığın yerində nəsə bir binalar tikiləcək və yaxud da bir parklar, bağlar salınacaq. Amma İstənilən halda, indiki halda, yəni insanlar burada ətrafda yaşayan insanlardan soruşsan ki, deməli Bir Cənub Şəhəri filmi harda çəkilib, onlar sizə bu ünvanı verəcəklər, mütləq verəcəklər. Yəni o filmdəki evlərdən əsər əlamət qalmasa da bu daşlar, gördüyünüz bu daşlar o çəkiliş proseslərinin şahidləridir. Bir də onu qeyd etmək istəyirəm ki, bəzi insanlar deyirlər ki, nə görmüsünüz o köhnə evlərdə, köhnə dalanlarda, əyri-üyrü küçələrdə? Yəni, qoyun sökülsün, gedin başqa bir işıqlı, geniş otaqlı mənzillərdə yaşayın. Yəni, bu insanlara mən, düzdür, bu insanlar bu fikirlərində haqlıdırlar. Amma bir tərəfdən götürəndə, bilirsiniz, o Sovetskidə yaşayan insanların o uşaqlığı, gəncliyi, cavanlığı, atalı, analı, nənəli, babalı günləri orada keçib. Yəni o xatirələrdən asanlıqla, yəni asanlıqla o xatirələrdən uzaqlaşmaq mümkün deyil. Yəni o evlərdə ki onlar yaşayıblar, uşaqlığı orada keçib, bütün xatirələr, bütün hisslər, yəni onları asanlıqla uzaqlaşmaq onlardan bu mümkün deyil. Hardasa həmin insanları da başa düşmək olur. Çünki o evlər balaca olsa da, o Sovetskidə evlərə, deməli, həyətə girirdin, həyətdə bir neçə ailə yaşayırdı. Məsələn, 3 ailə, 4 ailə, başqa-başqa ailələr. Amma bu ailələr bir-birinə o qədər doğma, o qədər yaxın, o qədər mehriban, istiqanlı idilər ki, onlardan, yəni ki, uzaqlaşmaq, birdən-birə aralaşmaq o çətindir, çox çətindir. Bilirsiniz, o evlər söküldükcə həmin qonşular, həmin o istiqanlı qonşular hərəsi bir tərəfə, şəhərin, yəni Bakının bir hərəsi bir istiqamətinə köçdü, orada yaşadı və o qonşular arasında, insanlar arasında o bağlılıq, yəni o bağlar artıq qırıldı. Çünki onlar bir daha görüşmürlər, tez-tez görüşmürlər, bir-birlərinin evlərinə getmirlər, bir-birlərinin xeyri şərinə artıq getmirlər, uzaqlaşırlar. Yəni o bir zamanlar olan mehribanlıq və bu evlər söküldükcə, Sovetski söküldükcə o mehribanlıq, o istiqanlıq, o insanların arasında olan o bağlılıq qırıldı. Bu da kapitalizmin bir ideologiyasıdır. Yəni insanlar arasında bir soyuqluq yaranmalıdır. Filmdə bir kadr var. Deməli Tofiqin rus qızını gətirməyi. O həmin bax bu hissə ilə, bu küçə ilə
Deməli bu hissə ilə onlar gedirlər. Və orada bir qadın, qoca qadın, görürsüz, pəncərənin çərçivəsindən baxır və həmin bunu görəndə həmin o qoca qadını xatırladım. Filmdə məhəllə uşaqlarının oturduğu tin bax burada idi. Burada deməli divarın tinində otururdular. Lorandan biri Lorandan danışırdı, biri nə bilim hərəsi bir xatirələrini danışırdı. Yəni burada, yəni tin burdaydı. Biraz əvvəl qeyd etmişdim, yəni filmdən qalan, o yəni filmin çəkilişlərindən, o məhəllədən qalan bir ağac idi. Bir də ki gördüyünüz baxın o balkon. O balkon yəni filmdən qalıb. Necə vardı o bina, o ev qalıb, yəni balkon, o balkon filmə düşüb, filmin kadrına düşüb. Filmdəki çəkməçi isə bax burada yerləşirdi. Çəkməçinin o balaca deyirlər də köşk. Çəkməçinin köşkü bax göstərdiyim bax bu hissədə, bu yerdə. Yəni məhəllənin küçənin bu hissəsində qoyulmuşdu. O filmdən amma kadra düşməyən hissələrdən o məhəllənin sağ tərəfində olan bax bu ev 28 nömrəli ev. Bu da onun köhnə qədimi zəngi. Onu da qeyd edim ki, filmdə içəri səhnələr deməli kinostudiyanın pavilyonunda çəkilib. Yəni orada gördüyünüz ev səhnələri, məsəl üçün Tofiqin Uçaskov ilə olan səhnələrdir. Yəni ev səhnələri, yəni daxili səhnələr hamısı kinostudiyanın pavilyonunda çəkilib. Burada filmin demək olar ki çox hissələri, çox kadrları çəkilib. Başqa yerlərdə də çəkilişlər aparılıb, amma əsasən burada çəkilişlər burada, Muxtadır küçəsində aparılıb. 1968-ci ildə və film 1969-cu ildə ekranlara çıxıb. Filmin son səhnələrində deməli Murad Tofiqi bıçaqladıqdan sonra onu Mustafa, yəni Uçaskov deməli Muradı polisə, milisə təslim etmək üçün o kadrlar bax burada çəkilib. Deməli bu küçə ilə addımlayır. Ondan sonra Mustafanı arvada çağırır. Görürsüz orada qışqırır. Ay Mustafa, ay Mustafa arvada qışqırır. Və Mustafa gedir. Murad isə tək olaraq milisə təslim olmaq üçün bu küçə ilə, bax mənim indi addımladığım bu küçə ilə addımlayır və film burada tamamlanır. Muxtadır küçəsindən, yəni bir cənub şəhərində filminin çəkildiyi, o filmdə baş verən hadisələrin episentri olan bax bu məhəllədən hələlik bu qədər.